Cənubi Qafqazda, Ermənistanda hal-hazırda Sırbiziyanın və yaxud Qalstanyanın arxasında olan xarici qüvvələrdən biri də Rusiyadakı ilə müəyyən mərkəzlərdir. Amma indiki halda Nikol Paşinyanın devrilməsi ilə bağlı Moskvanın və İrəvanda oturanların tam olaraq planı yoxdur. Ona görə planı yoxdur ki, onlar başa düşürlər ki, hələlik Ermənistan hakimiyyəti ciddi şəkildə sosial bazaya malikdir və mən hələ bu ilin yanvar ayında bildirmişdim ki, Rusiya üçün Cənubi Qafqazda hakimiyyət dəyişikliyi və yaxud seçkilər məsələsində toxunduqda siyasi elita ilə bağlı məsələdə Gürcüstan prioritetdir. Budur bugün Ermənistandan daha çox Gürcüstandakı məsələni onlar həll etməyə çalışacaqlar oktyabr ayına kimi və artıq həll etməkdədirlər və yalnız bundan sonra, yəni Gürcüstanda birbaşa olaraq Rusiya öz siyasi gücünü əldə edəndən sonra, uzun müddətdən sonra növbə Ermənistana çatacaqdır. Hal-hazırda hətta Ermənistanda hakimiyyətin müxalifət belə gəlsə və yaxud bir il əvvəl, iki il əvvəl belə gəlsəydi, bu tam olaraq Moskvanın maraqlarına cavab vermirdi. Ona görə baxmayaraq ki, Nikol Paşinyan bir çox şıltaqlığa əl atmışdı, Rusiya Ermənistanda hakimiyyətin dəyişməsi üçün demək olar ki, ciddi addımlar atmamışdı. Hətta biz Putinin Paşinyanın zəngini də gördük və s. Çünki prioritet Gürcüstandakı hakimiyyətin gücləndirilməsidir bugünkü hakimiyyətin və eyni zamanda Ukrayna məsələsinin həlli. Digər tərəfdən Azərbaycan və Ermənistan arasında əgər danışıqlar gedirsə, Nikol Paşinyanın hakimiyyət getməsi bu birbaşa olaraq Azərbaycan və Ermənistan arasında yeni müharibəyə gətirib çıxardaq ki, rəsmi Moskvaya bu indiki halda lazım deyil. O ki, qaldı Sırbiziyanın özünün namizədliyinə çox maraqlı məqam ondan ibarətdir ki, biz bilirik ki, Sırbiziyanın hakimiyyətə gəlmə metodikası, daha doğrusu hakimiyyəti öz əlinə alma istəyi, onun müxtəlif belə deyək də siyasi texnologiyalardan istifadə etməsi bir növ 2018-ci ildə Ermənistanda Nikol Paşinyan hadisələrini xatırladır və eyni zamanda biz bilirik ki, 1990-cı illərin sonları, 2000-ci illərin əvvəllərində Amerikadakı müxtəlif mərkəzlər məhz dini şəxslərin, dinlə bağlı olan şəxslərin yaxın şərqin bir çox ölkələrində hakimiyyətə gəlməsinə və yaxud siyasi qruplar kimi mövcud olmasına siyasi sistemdə radikal qrupların siyasi partiyalara çevrilməsinə nail olurdular və xristiyan ölkələrində ilk dəfədir ki, xristiyan ölkələrinin birində məsələn Ermənistanda kilsənin, dinin cəmiyyətə nüfuzunu nəzərə alaraq bu dəfə Amerika deyil təbii ki, Rusiya tərəfindən belə bir addım atılmış oldu və Sırbiziyan digərlərinə baxanda güya ki, xalqın yanında olan şəxsi heç vaxt əli çirkəbabı atmayıb, hər şəhər bununla bağlı Azərbaycan mediası da dəfələrlə məlumatlar vermişdi Kanadada və s. ölkələrdə nə ilə məşğuldur. Bundan istifadə edərək bugün hal-hazırda Rusiya-Erməni diasporası Sırbiziyanı bir mənalı olaraq maliyyə dəstəyi verir, Robert Kaçaryan dəstək verir və Katolikos dəstək verir və bugün Prezident İlham Əliyevin sizin o verdiyiniz suala gəldikdə isə bəyanatı, ciddi bəyanatı, bu hələ bəyanatın bir hissəsidir. Yəni, konstitusiyanın dəyişilməsi, eyni zamanda erməni kilsəsinin dəyişməsi əsas tələblərdən biridir, mən düşünürəm. Və nə qədər ki, Nikol Paşinyan erməni kilsəsini orada tamamilə adi bir institusa çevrilmədi, nə qədər ki, konstitusiyanı dəyişməyəcək, əlbəttə ki, real sülh müqaviləsindən danışmaq olmaz. Ona görə Paşinyanın 1970-ci il xəritələri haqqında danışması, delimitasiya demarkasiyasına bağlı erməni cəmiyyətini aldatması, biz vaxtında deyirdik hələ bir ay əvvəl ki, tamamilə cəfəngiyatdır. Çünki Azərbaycan və Ermənistan arasındakı sərhədlərin müəyyənləşməsi yalnız və yalnız Ermənistan konstitusiyasının qəbul edilməsindən sonra, yeni konstitusiyasının qəbul edilməsindən sonra olacaqdır. Hələlik isə biz 1918-ci il və 1920-ci il xəritələrini də nəzərdən keçirə bilərik iki tərəfli münasibətlərdə.